Martın 10-da Xətairayon məhkəməsində heyvan haqları müdafiəçilərinin məhkəmə prosesi keçirilib. Toplan sahibsiz itlərə qayğı mərkəzinin əməkdaşları Günel Musayeva və Cəlal Məlikov heyvansevər fəallar barəsində cinayət işi açılması üçün məhkəməyə müraciət edib. Bizim məhkəmə prosesində hakim dəyişdiyi üçün Fuad Axındov oldu, təzə hakim təyin olunub Fuad Axındov və iş artıq yenidən başladı. Bir gün deməli biz məhkəmə istintaqına keçdik, zərər çək xüsusi tamçılar ifadələrini elan etdilər və suallara cavab verdilər. Xüsusi tamçılar vəsatət vermiş şahidlərin çağırılmasından bağlı, amma onlar əsaslandırmamışlar ki, onların çağıracaqları şahid hansı məqamı sübut etməlidir və şahidlərin yerləri barəsində, ünvanları barəsində məlumat verməmişlər. Biz etiraz etdik buna. Məhkəmədə təmin etmədi həmin vəsatəti. Təhqir və böhtan əməllərində ittiham olunan Aynur Babazadə, Nicat İsmayılov, Elxan Mirzəyev və İlhamə Nəsirovadan 100 min manat məbləğində təzminat tələb edilir. İddia ərizəsində yazılıb ki, heyvansevərlər hər iki əməkdaşının fotosunu və toplanda işlədiyini paylaşandan sonra onların müştərilərinin sayı kəskin azalıb. İddiaçılar onların ictimai nüfuzlarına xələl gətirildiyini əsas göstərirlər. Hüquq pozuntusu varsa, amma qanunla mənim bir vətəndaş kimi ictimai nəzarət hüququm var. Hüquq pozuntusu varsa, şikayət verirsən polisə. Polis deyir, mənlik deyil, gedin məhkəməyə. Gedirsən məhkəməyə, məhkəməyə iddiaya baxmır. Gedirsən aksiya keçirirsən. Aksiyanı deyirlər, yox, düz eləmirsiniz. Gedin məhkəmədə baxılacaq. Məhkəməni də çevirirlər birdən uşaq bağçasına. Təsəvvür edin ki, Biz barədə heç bir şey yoxdur. Məsələn, şəxsən mən barədə heç bir sübut da yoxdur ki, bu insan bu sözü deyib, bu əməli eləyib. Yoxdur sübut, amma cəlb eləyiblər bu işə. Məhkəmə prosesi faktiki olaraq bağlı keçir, halbuki proses açıq olmalıdır. Bura bir neçə dənə jurnalist məsələn gəlmişdi məhkəmə prosesində bir nəfər adam buraxırlar. Yəni, bir nəfər iştirak eləmək istəyənlər. Dəfələrlə məhkəmə sədrindən xahiş eləmişik ki, balaca zal verilməsin, böyük bir zal verilsin. Yəni, çox adam iştirak eləmək istəyir məhkəmədə. Bu, həm əvvəlki hakim təmin eləməyib, həm bu hakim təmin eləməyib. Heyvansevərlər bir neçə dəfə toplan sahibsiz itlərə qayğı mərkəzinin önündə etiraz aksiyası keçiriblər. Etirazçılar iddia edir ki, mərkəzdə küçədən toplanan itlər məhv edilir. Onların əsas tələbi mərkəzin ictimaiyyət qarşısında şəffaf fəaliyyət aparması, qapılarını könüllülərə açması, itlərə nə edildiyi haqqında onlara məlumat verilməsidir. İddiaçılar mediaya açıqlama verməkdən imtina ediblər. Növbəti məhkəmə prosesi martın 16-sına təyin edilib.